lazımı qədər çatdırmışdıq. 1-2-3 uşağımız bilirsiniz ki, əvəz etmən də tam əvəz etçilərdən demək var, qurduq. Komandanın ümumi tərkibində futbolçularımızın kəsad olmağı, təkrarlamağa ehtiyac yoxdur. Verdiyimiz tapşırığı demək var ki, uşaqlar müdafiədə lazımı qədər yerinə yetirdilər. Ancaq təcrübəsiz futbolçularımız ki var, onların xırda səhvlərindən oyunu biz uduzduq. Ümumilikdə futbolçular verdiyimiz tapşırığı demək olar ki, yerinə yetirdilər. Həmin o dediyimiz birinci hissədə müdafiə xarakterli oyunumuz var idi. İkinci hissədə tam əksin olaraq, tam əks hücumlara oyunumuzu qurmuşduq və beşli müdafiədən dörtlü müdafiədə istəyirdik quraq və iki hücumçu idi. Samir Zərgərovla Fərzad Azadın oyununu qabaqda tutmaq istəyirdi ki, onlara ilə yatırılırdı. Ümumilikdə oyundan razı qaldım, hesabdan narazıyım.